Birinci bayramınız mübarək. Bayram mübarək. Sonra probleminiz. Su. Bir-bir danışın. Yol, işi. Danışın da, danışın. Danışın. Derdinizi deyin de. Arasın, göster. Ha, derdini de. Bir iki günde Kurban Bayramı'nda Kurban Bayramı'nda cemaat evinde bayramı keçirmek evvelinde yolda su dalına düşürler. Su dalına su aktarırlar. Belediyeni çağırdık, səhərdən çağırıq, zəngə cavab vermir, gəlmir. Suyumuzu kəndin başında oturub, birisi imkan vermir ki, balaca su istifadə edək. Bulaq dağının bir, bu cəmat gəzli elədi, belədiyə icra getdi, axırda bulaq qazılası vaxtı götürüb başqa yerdə qazılı. Yenə suyumuz yoxdur. Bulağın böyük yüzündə yenə nə icrası, nə belədiyəsi, heç biri baxmırlar. Bayramı keçir, yoxsa su dağından vedrə götürüb yolda izləm gəzək. Aysa. Buna bir imkan yarar, buna bir müvazi edeyim. Prezidentimiz oradan deyir ki, cəmaata xidmət edeyim. Amma bunlar öz ciblərinə xidmət edirlər. Deyirlər belədir, deyirik belədir, deyir ki, nə istiniz edeyim. Hərəsi bir ağadır. Qalmışıq ortalıqda, nə yuxarıda baxırlar, nə bələdiyə baxır, nə ki, icra baxır. Xahiş edirik, bu barədə bir imkan edəyəsiniz bizə. Sizin. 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 Dəfələrlə katibin qəbuluna sudan ötürü, işıqdan ötürü getmişik. Bizim ağzımıza yaxşı şilləni də vurub şah deyib göndəriblər geri. Gedin bir həftəyə hər şeyiniz hazırdır. Bir həftə o illər keçibdir, heç nəyimiz yox ortalıqda. 3 ildir, 3 il. Heç nə. Mən meşənin başından yekə arvad 70 yaşlı arvad vedri ilə su daşıyıram. Fındıq bağının içindən, çaqqalların içindən, canavarların içindən su gətirirəm mən. Mən onu verməliyəm, qatımda fast-fast axan sudan istifadə etməliyəm. Aha. Sizin. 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 Kimin nə sözü var? İşıq problemim var. Qapımda iki dənə balaca nəvəm var. İşıq dirəyim köndələn durur. Simlər suyun üstündən gedir. Çəkər baxmırlar. Ona heç bir şərait yaratmırlar. Uşaq çölə çıxmağa qoymuram. Yol üzü görmür uşaq. Uşaq yola çıxar, simə deyinək isə vurar deyə qorxub qoymuram. Nə qədər uşaq qorumaq olar? Xahiş edirəm sizdən bu işığımıza da baxasınız. Kimin nə sözü var? Deyin de deyin ki ölkə rəhbəri tanış olsun. Yol problemi. İşığı qoymayan xalfa müəllimdir, suyu qoymayan xalfa müəllimdir, Mansurdur, Adildir, Lala Sabirdir. Bu üç nəfər polis də xallacı. Bunlar dördü də içəri girməlidir türməyə. Türməyə. Polisdən Elman da çıxmalıdır işdə. Bunlar hamısı getməlidir. Qutardı getdi. Qoy gəlsin, mənə desin, niyə deyibsən. Mən cavabını verir. Kimin? Sizin. Dərdinizi deyin də, bir-bir deyin. Burada nə var ki, haqqınızı tələb edirsiniz? Kəndinizin axsaqqala, ağa, qadınsan. Kimin nə dərdi var? Kimin? Namaz qılmaya su nə deyir? Gəlib gələn sudan... Ay xala, nədir dərdi? Namaz qılır. Bu arvad, bu qoca yaşlı adam. Ay xala, nə dərdin nədir? Daşladı o yerdim, dərdim çoxdur mənim. Mənim dərdimə baxan yox. Biz qalmışıq yolda izləyəm. Kəfir yanına gelirik hər həftə. Qulaq asın. Hər həftənin üçüncü gün qavuldayıq. Biz alları 100 metr aralıqda 100 bulaq qazılıqdır. 2 il qavuğa. Bulaqla bulağın arasında yenə 100 metr arada bir də bulaq qazıblar. Biz istəyirik kəndimizə qalsın. Qazmağa qoymalar. Orada şeflər var, iri buynuzlular var. Bizə baxan olmadı. İndi də qalmışıq susuz. İcra nümayəndəsi də deyibsiniz mi? Demişik. Nə deyir? Çək. İşıqları çək. 21-ci əsrdə göz Azərbaycan Respublikasının Balakəndi Qazma kəndində işıqların vəziyyətinə var. Bax, dolaşıb durur hamısı. Kimisinin xala denliyi yanır, kimisinin televizoru yanır, kimisinin əlindən paltar yuyan maşını yanır. Hamı əziyyətlə, zorla dolanan insanlarıq. Yoxdur heç kimin güclü imkanı, hər gün yandıqca bunu alarsan. Xahiş edirik ölkə rəhbərindən bu işıqlara, bu stolbalarımıza baxsınlar. Müraciət eləsin məmurlara. Uşaqlarımızı yola çıxartmağa qorxuruq biz. Direklərimizə baxın. Seç, ora xaltamın yanına deyin. Gəl. Gün qapının ağzını deyin ki, o yuxarı deyir ekranı, yuxarı çək. Aşağıma pul verir. Ha, çıxart, çıxır, çıxmaq lazım deyil. Bu nə demir bu? Belə tok olar, belə işıq olar, çıx. Ölür mü? Bax.
Məşətinin uşağını toxuruq. Ana deyən ana çalanam. Bundan bir şey qaldı. Qaldı qala. Oğlum qala. Oğlumu belə də. Sonra göstər də bax bax bax. Altını su içə. Bir bax. Bu işığımız bu da suyumuzdur. Bu su da namaz qılır. Dəstənə də alın. Nə olar mı? Allah Allah. Danış. Bu gün bu çəkilişi eləməkdə məqsədimiz odur ki, kəndimizə olan işıq vəziyyəti, işığın vəziyyəti ilə tanış eləmək istəyirdik. Sudan da. İşıq istəyirdik. Gördüyünüz kimi bu direk, bu solbanı, işıq solbasını şəxsən idarədə, işıq idarəsində gəlib bunu özləri basırıblar. Onlar basırıblar, direyin vizinə baxın. Bu, yarım, mənim əlim uzatsın işığa dəyək. Uşaq keçib orada bir çox vursa, uşaq getməlidir. Şəxsən mənim uşağım 10 il qabağa bu vəziyyətdə olan işıqların qurbanı olubdur. Bugünkü gündə uşağım şikəstdir. İndi baxın, bu vəziyyətdə, hansı devirdə yaşayırıq ki, bizim işıqlarımız vəziyyətdə olur. İcra da görür. Onsuz bələdiyə 50 dəfə deyib, işıq darasında pul yığılası vaxtı yüklə gəlirlər ki, pulumuzu verin deyib. Deyirik ki, bu işığın vəziyyəti nədir? Mən 10 gün qabağa xaldırıq yandı. Bazı külək əsən kimi yapışdı bir-birinə, xaldırıq yandırdı. Bunu kim ödəmə, bu ziyanı kim ödəməlidir? Kimə deyək? İşıq darası belə deyir, onsuz bələdiyə belə deyir, biz qalmışıq ortalıqda. Baxan da yoxdur. Xaric eləyərdir ki, bunları hamısını baxsınlar. Prezidentin əmrliyi ilə deyir ki, kəndə cəmaata baxsın, cəmaata şərait yaratsın. Belə mi şərait yaradırlar? Bəli, az sözüm yoxdur. Su getir, aşağısından gedir. Bu heç, bu nəyə, nə aldın? Qoysana bilsinlər. Əsas bu işıq deyil.